Biz özümüzü müdafiəsi olduğumuz şəxslə eyniləşdirməməliyik. Bu işə daha da soyuq başla yanaşmağa kömək edir. Bəlli oldu ki, onun arvadı onun cəza çəkdiyi cəzaçəkmə müəssisəsinə corabın içinə heroin suyunu hopdurub narkotik vasitəsi ötürmək istəyib amma təəssüflər olsun ki, bəzən hakimlər istəmədən və ya bilərəkdən tərəflərin birinə yardım edirlər. Mən çox bir məşhurların hüquqlarını müdafiə etmək istəyərdim. Əşrəf Hakimi adlı bir futbolçu var idi PSG-də. Yoldaşı boşanandan sonra bəlli olub ki, səndə Əşrəf Hakimi müdafiə etdiyim şəxsin təkrar cinayət törətməsi məni peşman edirmi? Xeyr, qətiyyən etmir. Niyə görə etmir? Ona görə ki, mən ondan konkret bir epizod üzrə müqavilə bağlayıram və onun müdafiəsini konkret bir epizod üzrə həyata keçirirəm. Onun sonraki davranışı, onun sonraki əməllərinə biganə yanaşıram. Peşəkar vəkil üçün bu belə də olmalıdır. Belə ki, biz özümüzü müdafiəsi olduğumuz şəxslə eyniləşdirməməliyik. Bu işə daha da soyuq başla yanaşmağa kömək edir. Lakin bu əməli əsas odur ki, müdafiəni həyata keçirdiyin vaxt törətməsin. Çünki bu, bütün qurduğum müdafiəni puç edə bilər. Bir maraqlı epizod danışım öz iş praktikamdan. Bir şəxsi narkotik alverində ittiham edirdilər və buna dair məhkəmə prosesi gedirdi. Mən də bütün vəclə onun haqlı olduğunu isbat eləməyə çalışırdım. Lakin məhkəmə zamanı bəlli oldu ki, onun arvadı onun cəza çəkdiyi cəzaçəkmə müəssisəsinə corabın içinə heroin suyunu hopdurub narkotik vasitəsi ötürmək istəyib və arvadını da həmin corablarla bir yerdə yaxalamışdılar. Təbii ki, bu mənim bütün əlimi, qolumu müdafiə etmə fəaliyyətimdə bağladı və mən artıq o işdə uğurlu bir nəticə əldə edə bilmədim. Şəxsə hüquqi yardım verməmişdən öncə mən konsultasiya təyin edirəm. Çox vaxt bu konsultasiya ödənişli olur. Konsultasiyanın əsas məqsədi həm vəkilin işlə dərindən tanış olmasıdır, həm də konsultasiya alan şəxsin vəkil ilə tanış olmasıdır və öz işinin perspektivini anlamasıdır. Konsultasiya işin sonraki etaplarında çox böyük kömək göstərir. Nəyə görə? Bütün yol xəritəsi konsultasiya vaxtı çözülür və şəxsə, yəni müştəriyə ətraflı məlum olur ki, onu getmək istədiyi, görmək istədiyi iş nə qədər perspektivlidir. Dəyərmi buna pul xərcləmək, yoxsa dəyməzmi? Məhkəmə çıxışları zamanı, yəni məhkəmə prosesi zamanı mənim ən çox diqqət yetirdiyim məqam çəkişmə prinsipinin təmin edilməsidir. Çəkişmə prinsipi nədir? Yəni məhkəmə Azərbaycan Respublikasında elə qurulub ki, hər tərəf mülki işlər üzrə öz həqiqiliyini, öz doğruluğunu öz təqdim elədiyi sübutlarla sübuta yetirməlidir və məhkəmə burada yalnız arbitr rolunda çıxış eləməlidir. Amma təəssüflər olsun ki, bəzən hakimlər istəmədən və ya bilərəkdən tərəflərin birinə yardım edirlər. Yardım nədən ibarətdir? Yəni onun bilmədiyi bəzi məqamları vurğuluyurlar məhkəmə zamanı və yaxud hansısa formada da hüquqi yardım göstərirlər. Bu əlbəttə ki, çəkişmə prinsipini pozur. Sadə bir misal verim izah üçün. Misal üçün iddia müddətinin tətbiqi var. Yəni əgər bir iş üzrə sən iddia ərizəsi verirsənsə, müddətləri gözləməlisən. Ona görə ki, müddətlərin gözləmədiyin təqdirdə tələb etmə hüququnu itir. Tələb etmə hüququnun itirilməsi isə yalnız tərəfin verdiyi ərizənin nəticəsində tətbiq olunur. Bir də görürsən ki, məhkəmə arbitr olmağın yerinə işdə oturub iddia müddətinin keçib-keçmədiyini araşdırır. Bu isə əlbəttə ki, o birisi tərəfə bir yardım kimi qiymətləndirilir. Mən çox zaman çalışıram ki, işi iki yerə bölüm. Birinci hissəsi olur işin sırf araşdırılması, ikinci hissəsi olur bilavasitə müqavilənin bağlanılması. Birinci hissədə mən araşdırıram ki, işin perspektivi nə qədərdir, sorğular verirəm müvafiq yerlərə, cavablar alıram, kolleqalarımla məsləhətləşirəm, lazım olduqda müəyyən hakimlərlə məsləhətləşirəm, çünki onların da bilikləri daha çoxdur. Və daha sonra ikinci etapa keçirəm. İkinci etapda artıq müştəriyə bütün məlumatı ətraflı verirəm. Və əgər bundan da sonra müştəri öz iş perspektivinin yaxşı olmadığını bilərək yenidən müqavilə bağlayıb işi davam etmək istəyirsə, niyə də yox? İlk öncə qeyd edim ki, cəzanın 3 əsas funksiyası var, yəni məqsədi var. Birincisi, sosial ədalətin bərpası, ikincisi, cinayət törətmiş şəxsin islah olunması, üçüncüsü, digər şəxslərin xəbərdar edilməsi. Yəni, bu cür əməl törətdiyiniz təqdirdə bu cür məsuliyyətə cəlb oluna bilərsiniz. Hesab edirəm ki, əxlaqi cəza ümumiyyətlə utopik bir anlayışdır. Nəyə görə? Çünki şəxs, fərd hər hansı bir əməl törətdiyi təqdirdə özü-özündə özlüyünə haqq qazandırır. Yəni, biz nəsə bir pis
pis iş görürüksə, sonra otururuq fikirləşirik ki, filan şeyə görə bunu elədik, filan şəraitə görə bunu elədik. Misal üçün kimsə oğurluq eləyir, hansısa bir maddi qazanc əldə eləyir və fikirləşir ki, niyə məsəl üçün Həsəndə var, məndə yoxdur, qoy məndə də olsun. Və yaxud kimsə cinayət törədir və deyir ki, mən bunu qisasdan eləmişəm və yaxud elə ölməli adam idi, onu öldürdüm. Bu hamısı gətirib xaosa çıxarda bilər. Ona görə hesab edirəm ki, əxlaqi cəza yalnız mənəvi bir anlayışdır və onun heç bir effekti yoxdur. Əslində bu çox maraqlı bir sualdır. Mən çox bir məşhurların hüquqlarını müdafiə eləmək istəyərdim. Amma ən axırıncılardan deyim, əgər tanınmış bir adam kimi Əşrəf Hakimi adlı bir futbolçu var idi. PSG-də sağ cinah müdafiəçisidir. Yoldaşı boşanandan sonra bəlli olub ki, səndə Əşrəf Hakimi bütün əmlakını evlilik dövrü ərzində anasının adına keçirib. Mən əlbəttə ki, onun arvadının vəkili olmaq istəyərdim. Nəyə görə? Çünki keçirməsinə də baxmayaraq anasının adına orada sübut eləmək olar ki, qeyd olunan əmlakların dəyəri birgə nigah dövrü ərzində əldə edilən gəlirdən ödənilir. Ümumiyyətlə, mən hesab edirəm ki, vəkilin bütün işi fəlsəfə üzərində qurulub. Nəyə görə? Çünki vəkil istənilən cəmiyyətdə bir ədalətsizlik olanda, vəkil sıravi vətəndaş kimi yox, ona elə bir öz şəxsi maraqları toxunub kimi belə bir yanaşma ilə yanaşır. Həmçinin ritorik suallar doğulur sənin qarşısında. Müdafiə elədiyin şəxs bilirsən ki, cinayətkardır, lakin vəzifən naminə, necə deyirlər, şeytanla da müqavilə bağlamalısan.